Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İran və Ermənistan arasında dəyəri 500 milyon dollar təşkil edən məxfi silah müqaviləsi imzalanıb. Müqaviləyə əsasən İran Ermənistana Şahid 136, Şahid 129, Şahid 197, Muhacir kimi pilotsuz uçuş aparatları, eləcə də Hordad 3, Məcid, Hordad 15 və Arman kimi zenit raket sistemləri verəcək. Lakin Ermənistan Müdafiə Nazirliyi İranla 500 milyon dollarlıq gizli razılaşmaya dair xəbərləri təkzib edib. Baku Posta açıqlamasında hərbi ekspert Ədalət Verdiyev deyib ki, Ermənistan tərəfindən dəfələrlə İrandan silah daşınmalarının şahidi olmuşuq. Onun sözlərinə görə bu silah daşınmaların müharibədən sonraki müddətdə İranın öz tank əleyhinə raket sistemlərinin, optik vasitələrinin Ermənistana daşındığı faktı, digər tərəfdən isə erməni pilotsuz uçuş aparatları operatorlarının İranda hazırlanması məhz İran pilotsuz uçuş aparatlarının Ermənistan tərəfindən əldə olunduğunu deməyə əsas verirdi. Hərbi ekspert İran ərazisindən Ermənistana həm quru, həm də hava yolu ilə silah və sursatların daşınmasına şahidlik etdiyimizi bildirib. Adətən Fransa və Hindistana aid olan silahların da əksəriyyəti Ermənistana İran üzərindən daşınır. Odur ki, Ermənistan tərəfi nə qədər mövcud müqavilənin olmadığını inkar etsə də, belə bir əməkdaşlığın mövcudluğunu təsdiqləyən çox sayda faktlar əlimizdə mövcuddur.